Digər bir məsələ də ət kəsimi məntəqələrində olan problemlərdir. Necədir vəziyyət? Əməkdaşlarımız çəkib işıqlandırmağa çalışıblar. Bəzən görürsən, yolun kənarında səkilərdə hətta heyvanı kəsirlər, oradan asırlar ki, yeni ətdir. Qanı da axır ora. Hətta ərazidən keçən az yaşlıların gözü önündə baş verir bu, bütün bu proseslər. Gigiyena, bəs hanı gigiyena? Heç mən oralara getmirəm hələ. Nədir deyilir, danışılır küçədə, yol kənarında, piyada səkisində heyvan kəsmək olmaz. Amma görünən odur ki, bu illər ərzində yalnız dəyişən zamandır. Yenə də eyni mənzərə, köhnə hamam, köhnə tas. Bu sayədə problem yığışmır. Kəsilmiş heyvanların harada gəldi, necə gəldi, satılması əlbəttə qadağandır. Lakin biz görürük ki, Bakı şəhərində belə harada gəldi, necə gəldi, küçələrdə satılır. Heyvanların bu formada yol kənarında kəsilməsi həm də həmin ərazidə antisanitar vəziyyətin yaranmasına səbəb olur və bu cür qarğaların məkanına çevrilir. Onu gəlib kesən var, o gerək təmizləsin. Yol kənarında kəsilsin, başqa yer yoxdur mu kəsmək, yoxsa niyə məhz burada yol kənarı kəsilsin? Bana nədə qan axır, insanlar keçəcək indi biraz da. İnsanlar keçəndə kimi yığışdırırıq da buna. Bura piyada səkisidir axı. Piyada səkisi deyəndə piyada səkisində gep bina tikirlər. Piyada səkisində heyvan kəsməklə yol bağlanmır ki. Tərtəmdir ora. Bura birazdan gəlib görürüz nə təhər olacaq. İndi məsələn indi səhər saat 7-dir. İndi saat neçədə? Yarısı fisi qurtarır. Burada gül kimi təmiz yolur. Şotqalarını fisi qurtarıb getdi. Bəzi hallarda vətəndaşlar qanunsuz heyvan kəsilən yerlərdə heyvanı kəsilməsinə, kəsimdən qabaq təlimatdan kənar olaraq kəsiləcək heyvanın bağlanıb saxlanmasına qarşı iradlar bildirirlər. Heyvanı yol kənarında kəsənlərin isə öz arqumentləri var. Onların sözlərinə görə hazırda paytaxtda müasir tələblərə cavab verən heyvan kəsimi məntəqələrinin sayı azdır. Olanlar da kifayət qədər uzaq məsafədədir ki, bu da onlar üçün sərfəli deyil. İndi biz buradan malı aparırıq, deyilir, aparırıq Dərnəküldə. Gedirsən oraya, sərf edirsən, düz saat 5-dən 11-ə qədər gözləsən ki, kəsim yeri qutarsın ki, işə başlasın. Samotosol 11-ə qədər alan alır, ətini alır. Yəni istəyərdiniz ki, yaxın ərazidə olsun. Bəs əlbəttə ki, yasamalda olsun, canla, başla, hamı bilsin ki, rahat, hamı bir yerdə gedib kəssin. Kəsim məntəqəsi yaratsınlar, yaxşı yerdə, bir də kəssək, da aparıb. Çıxartmaq işlə ki, sədərəkdənənə gev orada heyvan kəsib gətib burada satıq. Həç uzaq olur da. Bəli, qapının ağzına kəsir, heç ona inanmırlar. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Qalib Abdüləliyev deyir ki, yeni heyvan kəsimi məntəqələrinin yaradılması yerli icra hakimiyyəti orqanlarının səlahiyyətindədir. Aidiyyatı qurumlar daxili ehtiyacdan asılı olaraq stasionar, mobil və modul tipli məntəqələrin yaradılmasını təmin etməlidir. Bu sahədə nöqsanların hələ də olması ilə yanaşı. Ancaq irəliləyişlər də mövcuddur və heyvan kəsim müəssisələrinin sayı artmaqda davam edir. Qeyd edək ki, Azərbaycanda heyvan kəsimi Prezidentin 11 iyun 2018-ci il tarixli sərəncamı ilə tənzimlənir. Baytarlıq sanitariya və gigiyena normalarına cavab verməyən yerlərdə, küçələrdə, yol kənarlarında heyvan kəsimi və ət satışı fəaliyyətinin həyata keçirilməsi qadağandır.